Azərbaycanda koronavirus infeksiyasına 365 yeni yoluxma faktı qeyd alınıb. 175 nəfər isə müalicə olunaraq sağalıb. Son 7 gündə 2023 nəfər koronavirusa yoluxub. Gündəlik gələn statistikadan da görünür ki, artım tempi yüksəkdir. Ölüm faktı da kifayət qədər ciddi narahatlıq doğurur. 7 gün ərzində 22 nəfər məhz COVID-19-dan ölüb. Yenidən xəstəxanaların dolub daşması ehtimalı bu gedişlə uzaqda görünmür. Çünki hər əlamətdar gün, hər bayram tətili əslində virusun bayramı hesab olunur. Tətili fürsət bilən insanlar bundan yararlanmaq istəyirlər. Belə olan halda isə nə maska yada düşür, nə də ara məsafəsi. Tibb işçiləri xüsusilə xəbərdarlıq edir ki, virus idarə olunmaz hala gətiriləcəyi təqdirdə yenidən qapanmaların tətbiq edilməsi ehtimalı yüksəkdir. Artıq bir ildən çoxdur ki, bu təkcə ölkəmizdə deyil də, dünyanın bir çox ölkələrində virusla mücadilə tədbirləri aparılır və həmçinin Azərbaycanda artıq bir ildir ki, biz virusla mücadilə tədbirləri içərisindəyik. Və insanlarımızdan bu günlərdə bir balaca səbirli olmağı arzulayırıq. Əgər biz bir balaca da səbrimizi bastaq və karantin qaydalarına bayram günlərində də riayət etsək, əvvəl hansı ki, bir ərzində bir neçə dəfə olmuşdu, xəstə sayında kütləvi artımlar olmuşdu və biz sərt karantin rejiminin yəni qaydalarına əməl etmək məcburiyyətində qalmışdıq. Biz əgər bu qaydalara, yəni ciddi nəzarət etsək, təbii ki, xəstə sayında da çox yüksəlmələr görməyəcəyik. Qeyd edək ki, Azərbaycanda indiyənə dək 236.012 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 229.442 nəfər müalicə olunaraq sağalıb, 3.235 nəfər vəfat edib. Hazırda 3.335 aktiv xəstə var.